Salam aləmlər sevgili kanalın izləyiciləri, hər vaxtınız xeyir olsun. Yeni yasamalda Albalı şahbazsasının yanında möhtəşəm təmirli, qanuni 3 otaqlı mənzilimiz satışa çıxmışdır. Mənzilimizin ümumi sahəsi 148 kvadratmetrdir. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Binanın qazı, suyu, işığı da daimidir, sənəd çıxarış kupçasıdır. Hazırda mənzilimizin giriş hol hissəsini sizə təqdim edirəm. Geniş ölçüyə malik holumuz var. Holumuzda şkaf yamağa geniş yerimiz mövcuddur. Döşəməmiz granit mərmər Steypo çəkilmişdir. Giriş qapımız və geniş ölçüyə malik holumuz var. Mənzilimiz təzə təmir olunmuşdur. Təmirdən sonra çox az yaşayışı var. Holumuzu ətraflı təqdim etdikdən sonra qonaq otağımızdan başlayaraq imamiy təqdimatı. Mənzilimizin mətbəx hissəsi Qonaq otağı, sanuzel və digər yataq otaqları ayrı-ayrılıqda yerləşir. Başlayaq mənzilimizin qonaq otağından. Geniş ölçüyə malik, kvadrat, yəni eni, uzunluğu lazımı qədər geniş ölçüyə malik qonaq otağımız. Qonaq otağımızdan eyvanımıza çıxışımız var. Mənzilimiz super təmir olunmuşdur, dizaynla yığılmış mənzildir. Buradan eyvanımıza çıxışımız var. Kombi sistemimiz qoyulub. Eyvanımız kaflə ilə tam hazır vəziyyətə gətirilmişdir. Mənzilimizin yataq otağı. Videonu sona kimi izləyin. Mənzil haqqında bütün məlumatlar qeyd olunacaqdır. Qiymətimiz şərh bölməsində qeyd olunacaqdır. İndi isə keçək yataq otaqlarımızla ətraflı tanış olaq. Burda mənzilimizin böyük yataq otağı yerləşir. Bu yataq otağımız da kifayət qədər böyük ölçüyə malikdir. Mebellərimiz, yəni bu yığılmışdır, hamsa hazır vəziyyətdədir. Ölçüləri böyükdür, amma yenə də otağımıza rahat yerləşmişdir. Mənzilimizin yataq otağı. Yataq otağımızdan eyvanımıza çıxışımız var. Mənzilimizin geniş şəhər dəniz görüntüsü vardır. partikə təsdiqlənmiş şəxslər mənzilə rahat ipoteka ala bilərlər. çıxarışı qutçası olduğu üçün. Lakin mənzil na qiymətinə satılır. Mənzilimizin iki yataq otağı. Bu yataq otağımızdan da balqeyd etdiyim eyvanımıza buradan çıxışımız var. İstitmə sistemi kombi sistemidir. Mənzilin əşyaları qiymətinə daxil deyil. Yataq otağımız. İndi isə keçək sanitar qovşağımız və mətbəximizlə ayrı-ayrılıqda tanış olmağa. Yenidən xolissamızı sizə təqdim edirəm. Sol tərəfdə mənzilimizin sanitar qovşağı yerləşir. Qranit, mərməlis, Duş qabimiz granit mərmər istifadə olunur. Duş kabinimiz qoyulmuşdur, aksessorlarımızla tamam olmuşdur. Mənzilimizin sanitar qovşağı. Bahalı qapılar, qapılarımızın buşqaları, rozetruşqalardan təşkil olunub. Burda isə mənzilimizin mətbəxi yerləşir. Mətbəximiz də kifayət qədər böyük ölçüdə malikdir. Bahalı mətbəx divanımız yığılıb. Mətbəx mebelimizdir, zəpağı. Suyun mermerdən istifadə olunub. Mətbəx mebeli mənzilin qiymətinə daxildir. Pərdələr, lüstrlər qiymətə daxildir, lakin qonaq otağındakı lüstr çıxarılacaq. Yəni çılsıraq götürüləcək. Mənzilimizin mətbəx hissəsi. Bir daha ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Albalı şahbazçasının yanında. 16 mərtəbəli binanın 14-cu mərtəbəsində 148 kvadrat metr ölçüyə malikdir, qanunu 3 otaqdan ibarətdir. Qazı, su, işığı daimidir, sənəd çıxarış kupçadır. Dövlət ipoteka təsdiqlənmiş şəxslər mənzili ipotekiyə sala bilərlər. Videonu izləyib bəyənməyi unutmayın. Fikirlərinizi rəy bölməsində qeyd edə bilərsiniz. Əlaqə nömrəmiz də rəy bölməsində qeyd olunacaqdır. Nə səhifə sual yaranarsa Buyurun, müraciət edə bilərsiniz. Sizdə satışda mənziliniz varsa, satışını və video çəkilişini bizə həvalə edə bilərsiniz. Kanala abunə olmağı unutmayın.